Evvelki kazalı idi, korkulu idi. İndi elə düzeltiblər ki, lap xoşum gəlir, qəşəngdi. Bəli, dünyanın əl çatmayan yerində, dəniz səviyyəsindən 2180 metr yüksəklikdə yerləşən xınalığa bugün əl gəzdirilir. 5000 illik tarixi olan kəndin evləri qədimliyi saxlanılmaqla təmir və bərpa edilir. Bu işlərə ötən il Xınalığın mədəni mühiti və köç yolu UNESCO Dünya İrsi olaraq qeydiyyata alınandan sonra başlanılıb və turizmin inkişafına xidmət edir. Binada deməli, dam dəyişilib, deməli, aynabənd dəyişilib. Qapılar dəyişilib, bərbad vəziyyətində olan evlərdə imkanımız yox idi, onda saxlamamışıq, indi çalışaq imkan daxilində turist saxlayaq. Xınalıq kəndindəki evlərin əksəriyyəti iki mərtəbəli olduğu üçün təmir və bərpa edilən ümumi sahə 18 min kvadrat metrdən çoxdur. Əsas çətinlik isə kəndin dağlıq ərazidə yerləşməsi və sərt iqlimə malik olmasıdır. Ona görə də tikinti işlərinə daha çox kənd sakinləri cəlb ediliblər. Kənd sakinləri ən önəmlisi odur ki, ev sakininin özü belə, oğlu, qızı, əmisi, oğlu falan nəsə belə yaxınlaşırlar, öz fikirlərini deyirlər, hətta işləyirlər də, əmək haqqı alırlar onlardan. Sonra kənddə məsələn belə deyək, biz artıq kənddə qrup yaratmışıq, hər belə deyək, bir evə 5-8 nəfər usta fəhlə heyəti seçirik kənddən. 90% belə deyək də, 90% işçi kənddir. Xınalığın UNESCO Dünya İrsi elan olunması yerli və xarici turistlərin kəndə diqqətini daha da artırıb. Bunu nəzərə alaraq yerli sakinlərə əl işləri hazırlamağa, Xınalıq və Köç yolu, Dövlət Tarix Mədəniyyət və Etnografiya Qoruğu ərazisində isə kemping və hiking üçün şərait yaradılır. İndi biz evlərlə bağlı işlər aparılır, bərpa ilə bağlı. Amma eyni zamanda başlamış aşağıda parkinq nəzərdə tutulur, sanitar qovşaqları, gələcəkdə yəni bir neçə ticarət obyekti olmalıdır. Çünki insanı öz evlərində düzəldən var, məsələn, əl işləri, eyni zamanda pendir, çoraplar düzəldirlər. Əlbəttə ki, orada gələn turistləri o satışı təşkil edir. Xınalıq xalqının yaşayış tərzi, dili, evlərin memarlıq üslubu bu kəndə bəşəriyyət üçün unikal məkana çevirir. Xınalıq və Köç yolu mədəni landşaftının UNESCO-nun ümumdünya irs siyahısına salınmasından sonra görülən işlər isə bu unikallığı qorumaqla kəndin gələcəyini təmin edir. Elnur Teymurov, Elçin Qurbanov, Günel Habil qızı, ASTV Xəbər.